Vətən müharibəsindəki zəfərimizdə onun da payı var. Vətənin azadlıq harayına könüllü olaraq yollanan qazimiz Kənan Babaşovun. Beyləqan rayonunda yaşayan Kənan ehtiyatda olan sərhəd qoşunlarının giziri kimi hələ mənfur düşmənin Tovuz təxribatı zamanından könüllü olaraq orduya yazılıb. Vətən müharibəsi başlayan kimi döyüşlərə qatılan Kənan Füzuli istiqamətində gedən döyüşlərdə şücayətlə iştirak edərək yaralansa da yarası sağalan kimi yenidən mübarizəsini davam etdirib. Bu dəfə Qubadlı, Cəbrayıl, Zəngilan rayonları bir çox yüksəklik və kəndlərin azad olunmasında mətindiklə vuruşub. Qubadlı döyüşlərində isə o ayağından ağır yaralanaraq hospitala yerləşdirilib. Şəhid və qazi olan döyüş yoldaşlarını tez-tez yada salan Kənan onların hünərindən, gözünü qırpmadan özünü oda atan igid əskərlərimizdən və keçdiyi döyüş yolundan ürək dolusu danışır. Atsız yüksəkliyin işğaldan azad olunmasında, Qubadlıda kəndlərin işğaldan azad olunmasında, eləcə də Füzuli istiqamətində gedən döyüşlərdə hansı ki 500 metrdən bir səngərlər başlayırdı, düşmən öz istehkamlarını qurmuşdu, betonlarını qurmuşdu. Uşaq döyüşə gedən döyüş yoldaşlarımdan bir yerdə, yəni uşaq gözdə qorxu yox idi, yəni kim ölə, kim qala söhbət idi yəni burada. Yəni uşaq istəyirdi ki, gedə ala, yəni bir dəfəni bu söhbət qutara, yəni gələcək nəsillərimiz, gələcək övladlarımız, nəvələrimiz, yəni bu günləri görməyə, bu ağrılı acılı günləri görməyə. Erməninin çətin ki, bir də bu torpaqlara qayda, erməni, çünki biz basqın nəticəsində görürdük ki, erməni necə qaçır. Yəni ölənləri öldürürdü, qaçanlardakı yəni canlarını qutarıb qaçırdılar. Yanımda məndən gedən, könüllü olaraq gedən şəhid yoldaşlarımız olub, Salahlı Yigiz olub, Firuz olub, Elçin olub, hal-hazırdakı qabaqda döyüşürlər, Elçin şəhid olub. Allahdan ona rəhmət diləyirəm. Vətənimizin Qarabağ yarasının sağalması Kənan kimi vətənpərvər oğulların da qəlbinin qisas ağrısını azaldıb. İndi Qarabağın azad nəfəs almasında iştirakına görə qazimiz özünü şanslı sayır. Sağ olsun ki, cənab Ali Başkomanda bu hissi bizə yaşatdı. Yəni bizim nəslə yaşatdı, bizim dövrün uşaqlarına yaşatdı. Hansı ki, elə mən hiss edirdim ki, cənab Ali Başkomandan bizim böyüməyimizə, bizim yaşa çatmağımıza, bir 30 yaş, 25 yaş, olğun yaşa çatmağımıza gözləyirdi ki, biz o yaşa çataq, müharibəni başlasın, bizlə başlasın. Sağ olsun cənab Ali Başkomandan ki, bizə bu hissi yaşadıb ki, biz gördük. Yəni biz bu müharibəni apardıq. Bizdən sonraki nəslə, bizim oğullarımıza, bizim nəvələrimizə qalmadı. Elə vətənə əsl oğul böyüdən valideynlər də qürurlu və sevinclidir. Çünki qələbə bizimlədir və bu qələbə cəbhəyə əskər yola salan onlar kimi ata-analarımızın da zəfəridir. Oğlumun cəbhəyə yollanması heç mən bilmərəkdən öz-özünə gedib, hətta hərbi komissarlıqda maşına oturanda mənə zəng edir ki, ata xeyir dua ilə mən gedirəm. Təbii ki, biz də hamımız bütün əskərlər üçün xeyir dua edirik. Biz çox həqiqətən də sevindirik bu qələbə bayramı ilə hamını təbrik edirəm. Bütün Azərbaycan xalqını təbrik edirəm. Başda Ali Başkomandan olmaqla bütün Azərbaycan xalqına təbrikimi çatdırmaq istəyirəm. Bugün fəxr edirəm ki, torpaqlarımızın, Qarabağ torpaqlarının alınmasında mənim oğlum da iştirak edib. Düzdür, bizim xəbərimiz yox idi. O gedərkən qızımla mənim, yoldaşın hamımızın üstündə qapını bağlayıb gedibdi. Bilmirdik, oğlumuz sağ gələcək, şəhid olacaq, o Allahın işidir. Bugün Allaha da şükür edirik, Prezidentimiz İlham Əliyevə də can sağlığı arzulayır ki, torpaqlarımızın yar hissəsini, şəhidlərimizin qanı bahasına alınıb. Balalarımızın qanı bahasına alınıb, amma yarısı isə siyasətçi İlham Əliyevin hesabına alınıbdır. 92-ci ildə olan müharibənin, şəhidlərin qanını bugün bizim balalarımız aldı. İnanın ki, küçüyə çıxsaydınız, baxsaydınız, görərdiniz ki, bütün cavan uşaqlar, hamısı da 88-ci, 92-ci ildə, 90-cı ildə, 89-cu ildə olan uşaqlardır. Küçə ilə qaçır, ay bala, hara qaçırsınız? Gedirik torpağımızı müdafiə eləməyə. Biri bayraq belinə sarıyıb, biri əlini qaldırıb. Elə bil toya bayrama gedirdilər, heç bu müharibəyə getmirdilər. Mən bugün Azərbaycanlı olmağımdan fəxr edirəm.
fəxr edirəm ki, bizim belə gözəl prezidentimiz, güclü prezidentimiz, belə güclü övladlarımız var. Başımızı uca edən Azərbaycan igidləri, indi siz də övladlarınız, valideynləriniz və vətəniniz qarşısında daim başı uca, qürurla gəzəcəksiniz. Çünki artıq qanınız, əzminiz hesabına azadlığa çıxan torpaqlarımız əmin əllərdə, öz sahiblərindədir. Bu maşındır.